Fevralın 9'unda keçiriləcək Milli Məclisə növbədənkənar seçkilərdə qeydə alınmış namizədlərin ikinci ilkin maliyyə hesabatının təqdim edilməsinə başlanılır. Beqaz xəbər verir ki, Azərbaycan Respublikasında növbədənkənar parlament seçkilərinin hazırlanıb keçirilməsi üzrə əsas hərəkət və tədbirlərin təqvim planına əsasən ikinci ilkin maliyyə hesabatı səsvermə gününə ən tezi 20, ən geci 10 gün qalana dək, yəni 2020-ci ilin yanvarın 20-sindən 30-una dək müvafiq seçki komissiyasına təqdim edilməlidir. Hesabat qeydə alınmış namizəd və ya onun səlahiyyətli nümayəndəsi, namizədi qeydə alınmış siyasi partiyanın, siyasi partiyalar blokunun maliyyə məsələləri üzrə səlahiyyətli nümayəndələri tərəfindən təqdim edilməlidir. Seçki məcəlləsinin 94.3.2 maddəsinə əsasən bu hesabata orada göstərilmiş tarixə 7 gün qalmışdan əvvəlki dövr üçün məlumatlar daxil edilir.